Salam, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Ayşən Bəşirovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Bugün Azərbaycanda dövlət bayrağı günüdür. Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva dövlət bayrağı günü ilə bağlı paylaşımlar etdilər. Amerikada Niagara şəlaləsi Azərbaycan bayrağının rənginə büründü. Euronews telekanalında Azərbaycanın dahi bəstəkarı, müasir peşəkar musiqi sənətinin banisi Üzeyir Hacıbəyli haqqında reportaj yayımlandı. Azərbaycanın zəfər bayramı Fransa, Berlin və Çində qeyd edildi. Bugün dövlət bayrağı günüdür. Mənliyimizi, kimliyimizi dünyada bir dövlət xalq kimi təsdiqlədən, bizi tanıdan, yolunda qan töküb can verdiyimiz üç rəngli, ay ulduzlu müqəddəs bayrağımız hər birimizin qürur mənbəyi, and yerimizdir. 30 ildən sonra üç rəngli bayrağımız yenidən işğaldan azad olunan ərazilərimizdə, Şərqi Zəngəzurda, Qarabağda qürurla dalğalanır. Bayrağımız ilk dəfə 1918-ci il noyabrın 9-unda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurası tərəfindən təsdiqlənib. 1920-ci ildə Azərbaycanda Sovet hakimiyyətinin qurulması ilə bu bayrağımız ləğv edildi. İkinci dəfə üç rəngli bayrağımız 1990-cı il noyabrın 17-sində Ulu Öndər Heydər Əliyevin sədirliyi ilə keçirilən Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sessiyasında qaldırıldı. 1991-ci il fevralın 5-də isə Azərbaycan Ali Soveti üç rəngli bayrağın dövlət bayrağı kimi qəbul olunması haqqında qanun qəbul etdi. Müstəqilliyimizi bərpa etdikdən sonra Azərbaycanın dövlət bayrağı milli suverenliyimizin simvolu kimi müqəddəs dövlətçilik rəmzlərimizdən birinə çevrildi. 2009-cu ildə Prezident İlham Əliyevin dövlət bayrağı gününün təsis edilməsi ilə bağlı sərəncamı və hər il noyabrın 9-unun bayraq günü elan olunması müstəqilliyimizə, dövlətçiliyimizə verilən ən yüksək dəyərlərdəndir. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev 9 noyabr dövlət bayrağı günü ilə əlaqədar rəsmi sosial şəbəkə hesablarında foto paylaşıb. Birinci vitse prezident Mehriban Əliyeva da sosial şəbəkə hesabında 9 noyabr dövlət bayrağı günü münasibəti ilə paylaşım edib. Paylaşımda zirvələrdə dalğalanan Azərbaycan bayrağının fotosu əks olunub. Dövlət bayrağı günü münasibəti ilə dünyanın ən böyük şəlaləsi Niagara yenidən üç rəngli bayrağımızın rənglərinə bürünüb. Ölkəmizin Amerika Birləşmiş Ştatlarındakı səfiri Xəzər İbrahim Twitter hesabında bu görüntüləri paylaşıb. Səfir Niagara şəlaləsi Azərbaycan bayrağının rənglərində. Dövlət bayrağı gününüz mübarək deyə qeyd edib. Noyabr dövlət bayrağı günü münasibəti ilə Dəniz Kənarı Bulvar İdarəsi tədbir təşkil edib. Tədbirin keçirilməsində əsas məqsəd dövlət bayrağının mahiyyətinin və əhəmiyyətinin geniş təbliğ olunması. Vətəndaşlara, xüsusilə gənc nəslə Azərbaycan bayrağına hörmət və sevgi hissinin aşılanmasından ibarətdir. Dəniz kənarı bulvar bugün adi günlərdən daha fərqli idi. Azərbaycanın hər yerindən insanlar bura toplaşmışdı. Səbəb isə dövlət bayrağı günündə sevinç hissini birlikdə yaşamaq idi. Şəmkir rayonundan gəlmişəm, çox sevinirəm bu bayraq günü. Oradan, Şəmkirdən bura bu bayrağı şey görə gəlmişəm mən. Çox sevinirik. Çox gözəl qeyd edirik. Həqiqətən də uşaqlar da, böyüklər də hamı bu zəfər gününə qürur duyuruq. Hər kəsi, bütün Azərbaycan xalqını deməli, zəfər günü ilə münasibətlə və bayraq günü münasibətlə təbrik edirəm. Adını tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Bayraq günü ilə əlaqədar Dəniz kənarı bulvarda təşkil olunan tədbir əməkdar müəllim Təranə Yusifovanın rəhbərliyi altında baş tutdu. Müqəddəs istiqlal rəmzimiz olan bayrağa həsr olunan tədbirdə Şuşam Kamera Xoru və Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin Xəzər Xor kollektivi dövlət himnini səsləndirdilər. Sonra dövlət bayrağı rənglərindən ibarət şarlar səmaya buraxıldı. Bugün bayram əhval ruhiyyəsi yaratmaq niyyətinlə bura yığışmışıq və bu bayram münasibətlə mən bütün xalqımızı təbrik edirəm və bütün xalqımıza xoşgüzaran və gözəl günlər arzulayıram. Dənizkənarı bulvar idarəsi olaraq biz bugünkü günə xüsusilə hazırlaşmışıq.
qeyd etmək istərdim ki, ənənəvi şəkildə hər il bayraq Dənizkənar Bulvar İdarəsi bayraqla bağlı müxtəlif layihələr həyata keçirir. Bütün bu layihələrimizin əsas məqsədi bu bayrağımızı olan yüksək ehtiramın, sevginin və ümumiyyətlə vətənpərvərlik hisslərinin gücləndirilməsinə xidmət edir. Bayramla əlaqədar Milli Parka toplaşanlara hədiyələr də təqdim olundu. Balacalar da diqqətdən kənarda qalmadı. Onlar üçünsə feysart təşkil edildi. Xəyalə Quliyeva, Nuran Əkbərli, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Zəfər gününə həsr olunan tədbirlər dünyanın müxtəlif ölkələrində təntənə ilə keçirilir. Almanyanın paytaxtı Berlində bu münasibətlə konsert proqramı təşkil olunub. Təfərrüatlar növbəti sürətdə. Berlində Zəfər gününə həsr olunan konsert proqramı keçirilib. Konsert sülh və birgə yaşayış şüarı altında Azərbaycanın Almanyadakı səfirliyinin təşkilatçılığı və Mədəniyyət Nazirliyinin dəstəyi ilə baş tutub. Tədbirdə Almanya rəsmiləri, bunun dəstək üzvləri, diplomatlar, ictimai, siyasi, elmi, mədəni dairələrin nümayəndələri iştirak ediblər. Çıxış edənlər 30 ilə yaxın müddətdə Ermənistan işğalı altında olan torpaqların azad edilməsini, bununla da beynəlxalq hüquq və tarixi ədalətin bərpa olunmasını vurğulayıblar. Zəfər günündə Berlində peşəkar bəstəkar, piyanoçu və musiqişünas Xədicə Zeylanovanın müəllifi olduğu Şuşa simfoniyasının premyerası da keçirilib. Çıxışlardan sonra musiqiçinin rəhbərliyi etdiyi Bridge of Sounds orkestrinin ifasında simfonik konsert təqdim oldu. Üzeyir Hacıbəylinin Koroğlu operasından Üvertura və Arazbara əsəri, eləcə də Şuşa simfoniyası səsləndirilib. Tədbir zamanı iştirakçılara Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərinin əsrarəngiz mənzərlərini əks etdirən video çarxlardan nümayiş etdirilib. Fəridə İsmayılova, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri. 8 noyabr Zəfər günü və Şoeli ilə əlaqədar daha bir konsert Azərbaycanın Çin Xalq Respublikasındakı səfirliyinin təşkilatçılığı ilə Pekində keçirilib. Konsertdə Azərbaycanın görkəmli bəstəkarlarının əsərləri ifa olunub. 8 noyabr Zəfər günü və Şuşa ili ilə bağlı Pekində keçirilən konsert Azərbaycan-Çin Xalq Respublikasındakı səfirliyinin Qarabağ zalında təşkil olundu. Musiqili gecədə Çin ictimaiyyətinin, Pekindəki diplomatik korpusun, eləcə də Azərbaycan və Türk diasporunun nümayəndələri iştirak edirdi. Əvvəlcə tədbirin təşkili səbəbləri barədə məlumat verildi. Azərbaycanın Çin Xalq Respublikasındakı səfiri Əkrəm Zeynallı noyabrın 8-də Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərinin rəşadətli Azərbaycan ordusu tərəfindən işğaldan azad edildiyini diqqətə çatdırdı. Konsertin təşkilinin iki əlamətdar hadisəni, 2022-ci ilin Şuşa ili elan olunmasını və mədəniyyət paytaxtının azadlığa qovuşmasını özündə birləşdirdiyini dedi. Şərqin konservatoriyası hesabı olunan Şuşanın mədəniyyətimizə və ədəbiyyatımıza bəxş etdiyi dahi şəxsiyyətlərdən söz açdı. Sonra İpək Yolu Beynəlxalq İncəsənət Mərkəzinin bədii rəhbəri, dünyaca məşhur virtuoz piyanoçu Claudia Young solo konsert proqramı ilə çıxış etdi. Azərbaycanın dahi bəstəkarları Üzeyir Hacıbəyli, Qara Qarayev, Vasif Adı Gözəlov və Tofiq Quliyevin əsərləri ifa olundu və böyük rəğbətlə qarşılandı. Qeyd edək ki, Viyanada musiqi təhsili alan Claudia Young karyerası dövründə London və Praga simfonik orkestrləri, Viyana kamera orkestri də daxil olmaqla bir çox tanınmış orkestrlərlə əməkdaşlıq edib. Çinli tamaşaçıların yaxşı tanıdığı və Çində səhniyə qoyulan ilk əcnəbi operetta olan Arşın Malalanın ötən ilki konsert versiyası da Claudia Young'ın baş rejissorluğu ilə Lanfan şəhərində təqdim edilmişdi. Fəridə İsmayılova, Sevgi Əlizadə, Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri. Fransada da Zəfər gününə həsr olunan layihə həyata keçirilib. Sülh üçün çal adlı layihə Fransada yaşayan tanınmış musiqiçi Etibar Əsədlinin ideyası əsasında gerçəkləşib. Dünyanın müxtəlif ölkələrində olan musiqiçilər qələbəmiz münasibəti ilə insanları bir daha sülhə səsləyiblər. Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə reallaşdırılan layihədə digər musiqiçilər Etibar Əsədli ilə birlikdə Azərbaycanın Aylolu xalq mahnısını yeni aranjmanda təqdim ediblər.
Buraxılışımız devam edir. Bizə zəfəri yaşadanlardan biri olan qazimizin zəfər günündə toy mərasimi keçirilib. Cəsur döyüşçü, vətən müharibəsində şücayəti ilə seçilən Novruz Rəsulovun toyu da vətənpərvərli ruhunda. Milli ənənələrə uyğun keçib. Bu toy adi toy deyil. Vətən müharibəsi qazisi Novruz Rəsulova çalınan toy vətənə sipər oğlun xoş günüdür. Novruzun toyunu özəl və gözəl edənsə iştirakçıların onun xoş günündə cani dildən iştirakı oldu. Özü də zəfər günündə. Bu zəfər günü tək, yəni hərbçilərin yox, ümumi Azərbaycan xalqının zəfəridir. Ümumi Azərbaycan xalqı hamısı birlikdə olar, Ali Baş Komandanın arxasında duraraq 30 ildən çox işğal altında qalan torpaqlarımızı azad edərək müqəddəs Üçrəngli bayrağımızı Şuşada, Kəlbəcərdə dalğalandı. Qürur üstünə deyirəm ki, Novruz qardaşımız çəkinməz, qorxmaz, düşmənin üzərinə gedən bir əskərlərdən biri olub. Yeni evlənən gənclərin başı üstündə asılmış üçrəngli Azərbaycan bayrağı bu toyun vətənpərvərlik ruhunda keçəcəyinə işarə idi. Belə də oldu. Toy Azərbaycanın dövlət himninin səslənməsi ilə başladı. Şəhidlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edildi. Allah şəhidlərimizə rəhmət eləsin. Onlar bizə görə hamısı canından keçdilər. Bizə qismət olmadı. Allah hər birinə rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Bütün Azərbaycanda bayramını təbrik edirəm. Zəfər gününüz mübarək olsun. Novruz döyüşə könüllü gedənlərin sırasında olub. Xüsusi təyinatlı qüvvələrin tərkibində Xocavənd, Hadrut, Füzuli, Şuşa uğrunda gedən döyüşlərdə iştirak edib. Təəssüf hissi ilə deyir ki, döyüş günlərində Şuşaya daxil olan əsgər yoldaşlarının yanında ola bilməyib. Şuşanı görmək qismət olmadı mən. Noyabrın 4-ü yaralandım, Şuşaya daxil olan qismət olmamış. Ayağından yaralanan qazimiz Füzuli, Şuşa, Xocavənd döyüşlərinin iştirakçısı kimi medallarla təltif edilib. Amalı vətən olan qazimizin toyu da tamamilə vətənpərvərlik ruhunda milli adətlərə uyğun keçdi. Əli Rızayev, İlşad Heydərov, Fatimə İsmailova, Mədəniyyət Xəbərləri. Euronews telekanalında Azərbaycanın dahi bəstəkarı, müasir peşəkar musiqi sənətinin banisi Üzeyir Hacıbəyli haqqında reportaj yayımlanıb. Materialda bəstəkarın milli musiqi tarixindəki yenilikləri barədə söhbət açılıb, birlikdə baxaq. Kulturni i muzikalni landşaft Azərbaycanı nimislim biz zəti figuri. Azərbaycanın mədəniyyət və musiqi dünyasını Üzeyir Hacıbəylisiz təsəvvür etmək mümkün deyil. Euronews telekanalında dahi bəstəkarımız haqqında yayımlanan reportaj bu sözlərlə başlayır. Video materialda qeyd olunur ki, 20-ci əsrin görkəmli bəstəkarlarından biri olan Üzeyir Hacıbəyli Azərbaycan klasik musiqisinin banisidir. Onun musiqiləri doğma yurdu Şuşanı dünyaya tanıtdırıb. Milli muğamı klasik opera elementləri ilə birləşdirən ilk bəstəkar kimi tarixə düşmüş Üzeyir bəy xalq mahnılarını da orkestr partiyasına turasına daxil edib. Reportaj boyu musiqiçi tələbələrdən və Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru Fərhad Bədəlbəylidən də müsahibələr təqdim olunub. Fantaziya pod впечатлением до мажорной сонаты. Там Xalq artisti dahi bəstəkarımızın Mozart olan rəğbətindən danışıb. Üzeyir bəyin Mozartın do major sonatasının motivləri əsasında fantaziya bəstələdiyini də vurğulayıb. Həmçinin bildirib ki, Üzeyir Hacıbəyli böyük maarifçi kimi 1921-ci ildə Musiqi Akademiyasını yaradaraq Şərqdə ilk klassik konservatoriyanın əsasını qoyub. ГЖБ или посвятил жизнь развитию азербайджанской музыки и искусства. Его новаторские, а порой и революционные решения изменили представление об оперном исполнительстве. Репортажда дахи бестекарын музыки сахасындаки новаторлыгы, инглаби фикирлери хакында сөхбет ачылып. Гейд олунуп ки, муғамын классик эсерлере интеграциясы Үзер Хачибайлинин визит картына чеврилип. Бүгін сэ муғам ЮНЕСКО-нун гейрі-мадди мәдени ирси кими корунур. Xavər Zayrova, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Xalq rəssamı Mirəl Əsgər Mirqasımovun yaratdığı əsərlər müasir Azərbaycan heykəltaraşlığı tarixində mühüm yer tutur. Xalq rəssamının yaradıcılıq yoluna əməkdaşımız Ülvə Heydərova nəzər salacaq.
Heykeltaraş Mirələşgər Mirqasımov arzularının fəhləsi idi. Refin adına Leningrad Boyakarlı Heykeltaraşlı və Mimarlıq İnstitutunu bitirən sənətkar ilk ali təhsilli peşəkar Azərbaycan heykeltaraşı kimi sənət tariximizə düşüb. Onun əsərləri yalnız Azərbaycanda deyil, Rusiya, Polşa, Bulqaristan, Almanya, Kanada, Misir və başqa ölkələrdə uğurla nümayiş olunub. İstəklərdən daşa köçürmək ona min bir əziyyətlə başa gəlsə də, o, böyük inamı, daş səbri, fitri istedadı sayəsində yaratdığı heykəllərə yaşama haqqı verirdi. Bakının mərkəzində ucaldılan yeganə monumental əsəri olan Cəvəd Cabbarlının heykəli də Mirələşgər Mirqasımovun istedadı ilə yanaşı əzimkarlıq nümunəsidir. 1959-cu ildə Cəvəd Cabbarlının heykəli müsabiqədən uğurla keçsə də, heykəltaraşın fikirlərini zidq edənlər onun nəinki illərini əlindən alır. Üstəlik, iki dəfə infarktla üz-üzə qoyur. Yalnız 1979-cu ildə ümumili lider Heydər Əliyevin heykəltaraşın emalatxanasını ziyarət etməsi bütün məsələlərin həllinə yol açır. Çox keçmir ki, sənətkar qranitdən Cəvəd Cabbarlının əzəmətini yaratmağa nail olur. Mirələşgər Mirqasımov səhhəti ilə bağlı həmişə əziyyət çəkib. O, danışa bilməsə də nəinki insanların, daşın da dilini gözəl anlayırdı. Ömrü boyu fikrini daşa söyləyən heykəltaraş nə qəlbini daşa çevirdi, nə də ruhunu. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri. Sonuncu süjetimiz isə yeni film haqqındadır. Məşhur yazıçı Charles Dickens'ın Christmas Carol adlı romanının motivləri əsasına çəkilən Ruhlu adlı ekran işinin ilk tam metrajlı video çarxı təqdim edilib. Yeni filmin süjet xətti ilə video materialda tanış olaq. Apple Original şirkətinin Milad haqqında Ruhlu adlanan yeni filminin video çarxı yayımlanıb. Dark soul is selected for redemption by the ghosts of Christmas past, present and yet to come. Ekran işi fantastik komediya janrında çəkilib. Film Ebenezer Scrooge adlı qəddar bir qocanın həyat hekayəsindən bəhs edir. Belə ki, Milad ərəfəsində Ebenezer Scrooge üç ruhla qısa səyahətə çıxır. Keçmişə, indiyə və gələcəyə kino lenti kimi tamaşa edir. Səhvlərini anlayır, xarakterini dəyişmək qərarına gəlir. I'm not watching your dramatic re-encrapment. Hey, I'm haunting you. Rejissoru Sin Anders olan filmin əsas rollarında Ryan Reynolds, Will Ferrell və Octavia Spencer kimi məşhurlar iştirak edir. Ruhlu filmi noyabrın 18-dən etibarən tamaşaçılarla görüşəcək. Fəridə Hüseynli, Xavər Zayrova, Mədəniyyət Xəbərləri. Belə hörmətli tamaşaçılara təqdim edəcəyimiz xəbərlər bunlar idi. Sağ olun, salamat qalın.